şeirimizi dinlən imandan ayrı düşən bəşəriyyətin adı ilə. Çox öyündüm öz-özümə, baxarkən bir dəfən düzümə, valla heç nə göründü gözümə, onda bildim ki azandan ayrı düşmüşəm, dinlənim ondan ayrı düşmüşəm. Əvvəl dərdimi əhli beytlə bölərdim, dara düşəndə qapısına gələrdim, Allahın dostu bilib səsləyərdim, niyə natiqi Qurandan ayrı düşmüşəm? Allahım, ayrı salma əhli beytdən bizi, sildirmə qəlbimizdən mübarək izi, ahirət və qiyamət günü utandırma üzü, fürsətdən bu imkanla ayrı düşmüşəm, fürsətdən bu imkanla ayrı düşmüşəm.